1992-ci il fevral ayının düşünürüm, 8-10-cə Xocalı faciəsi başlayırdı. Demək gəldi meşəyə, bizi tutdular ermənilər. Ondan sonra mənlə kiçik bacım, onu vurdular. Sonra anamı vurdular. Anamın başından vurdular. Anamın adı nə idi? Raya. Bacın adı? Yeganə. Anamı da orada vurdular, anam orada qaldı. Sonra bizi götürdülər, apardılar əskərəmə. Atam ağaca bağlamışlar. Biz çıxdıq ki, atamı bağlayıblar ağaca. Sonra başladı ki, bizim də gözümüzün qabağında bizi yığmışdı. Atama dedilər ki, sən bir kəlmə deyərsən ki, bütün Azərbaycan torpaqları ermənilərindir. Atam dedi ki, mən bir dənə ölümdən ötəri heç vaxt yerimi satmayacağım. Bunu yandırdılar ayağına qədər. Sonra bir də dedi ki, bir də dinəndə ki, yer... Yandırdı, nəyə yandırdı? Benzin töktülər, bütün bədənlə benzin töktülər. Əvvəlcə ayaqları yandırdılar, dizə qədər ayaqları yandırdılar. Sonra bir də dedi ki, bir də dinək ki, də bütün Azərbaycan torpaqları ermənilərindir. Bu dedi ki, mən ölsəm də heç vaxt yerimi satmayacağım. Bir də bunu yandırdılar, yarıya qədər. Ondan sonra axırıncı dəfə dedi ki, axırıncı dəfə deyil. Və üç dənə uşağın qalıbdır. Bir, sən deyilən ki, yer Azərbaycanlılar torpağı hamısı erməniləndir. O dedi ki, mən yenə ölsəm də heç vaxt o yerimi satmayacağım. Dedi ki, heç olmasa üç uşağın qalıbdır da. Yaşayarsam onları saxlayacağım. Dedi ki, yox, mən heç vaxt yerimi satmayacağım. Uşaqlarımı da gətir, mənimlə öldür, amma mən yerimi satmayacağım. Ondan sonra bütün hər yeri yandırdılar. Thank you.
92-ci il fevral ayını düşünürüm, 8 evdə. Xocalı faciəsi başlayırdı. Demək gəldik meşəyə, bizi tutdular ermənilər. Ondan sonra mənlə kiçik bacım, onu vurdular. Sonra anamı vurdular. Anamın başından vurdular. Anamın adı nə idi? Raya. Bacın adı? Yeganə. Anamı da orada vurdular, anam orada qaldı. Sonra bizim bizi götürdülər, apardılar əskərənə. Atam ağaca bağlamışlar. Biz çıxdıq ki, atamı bağlayıblar ağaca. Sonra başladı ki, bizim də gözümüzün qabağında bizi yığmışdı. Atama dedilər ki, sən bir kəlmə deyərsən ki, bütün Azərbaycan torpaqları ermənilərindir. Atam dedi ki, mən bir dənə ölümdən öfər heç vaxt yerimi satmayacağam. Bunu yandırdılar ayağına qədər. Sonra bir də dedi ki, bir də dinəndə ki, yer... Yandırdı, benzin nəyə yandırdı? Benzin töktülər, bütün bədənlə benzin töktülər. Əvvəlcə ayaqları yandırdılar. Dizə qədər ayaqları yandırdılar. Sonra bir də dedi ki, bir də dinək ki, də bütün Azərbaycan torpaqları ermənilərindir. Bu dedi ki, mən ölsəm də heç vaxt yerimi satmayacağam. Bir də bunu yandırdılar yarıya qədər. Ondan sonra axırıncı dəfə dedi ki, axırıncı dəfə deyilik də, üç dənə uşağın qalıbdır. Bir, sən deyilən ki, yer Azərbaycanlılar torpağı hamısı erməniləndir. O dedi ki, mən yenə ölsəm də heç vaxt o yerimi satmayacağım. Dedi ki, heç olmasa üç uşağın qalıbdır də. Yaşayarsam onları saxlayacağım. Dedi ki, yox, mən heç vaxt yerimi satmayacağım. Uşaqlarımı da gətir, mənimlə öldür, amma mən yerimi satmayacağım. Ondan sonra bütün hər yeri yandırdılar. Thank you.